Hörmətli Kanal 13 izləyiciləri, hal-hazırda gördüyünüz bu yer Nərmanov metrosunun yaxınlığında Əhali Sosial Müdafiə Fondu tərəfindən küçədə yaşayan insanların gecələməsi üçün, yəni şaxtalı havalarda, qarlı havalarda insanların gecələməsi üçün nəzərdə tutulmuş çadırdır. Və hal-hazırda biz bu günlərin çəkiliş apardıq, görək, yəni monitorinq eləməyə çıxdıq ki, burada nə baş verir? Kadrlardan da görəcəksiniz ki, həmən nəzərdə tutulmuş insanların gecələməsi üçün, soyuqdan donmaması üçün nəzərdə tutulmuş çadır iaşə obyektlərinə çevrilib. Yəni burada yeni şənliyi üçün avadanlıqlar satılır, yolkalar. Bu günlərin Koroğlu metrosunun ətrafında bir nəfər soyuqdan donaraq ölmüşdür. Bu da məsələni aktuallaşdırır, görək, həmən çadırlarda vəziyyət nə yerdədir. Birinci Nərmanovdan başlamışıq. Nərmanov metrosunun qarşısında hal-hazırda bu çadırda alver eləyirlər, şıdırğa alver gedir. Hörmətli tamaşaçılar, gördüyünüz kimi biz hal-hazırda Koroğlu metrosunun qarşısındayıq. Burada da həmən çadırdan vurulubdur. Ancaq çadırın içi bomboşdur. Bugün səhər saatlarında donaraq ölən vətəndaş da yəni bu Koroğlu metrosunun ətrafında soyuqdan donub ölmüşdür. Və burada nəticəyə gəlmək olur ki, bu çadırlar, qurulmuş bu çadırlar ya işləmir, ya da ki, yaşa obyektinə çevrilir.